Mən elə bir ki, bugün mən öz yumruğumdan yıxıldım. Şeiri mən tam deyə bilmirəm. Bəli, yadınızda qalanlardan. Bəli. Yəni ki, mən artıq bugün özüm özümdən yıxıldım. Elə bir ki, sanki öz vətənimin belə deyək də qaçqını, dilənçisi, bu qaçqın dilənçisi nə qədər onun üçün çox əzablı bir bəli, ruhuna, kökünə, ürəyinə işləyib. Bəzən görürsən ki, qaçqın heç şairlərin belə deyək də heç kəlmələrinə də gətirmək istəmirlər və bəzən də bayağı sözlərlə nəyisə bunun üstündən keçmək istəyirlər. Ancaq onun ruhu şad olsun. Məmməd Araz böyük bir dünyada, böyük bir Azərbaycan deməkdir. Yazdığı nəğmələr
Tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, bugün könül dünyamızda Məmməd Araz dünyası danışır. Bugün könül dünyamızda Məmməd Araz ruhu danışır. Məmməd Arazı sevənlərin, Məmməd Arazı duyanların, Məmməd Arazın oxucularının dili ilə bugün Məmməd Arazdan, xalq şairimizdən danışırıq, onun poeziyasından danışırıq, onun yaşantılarından danışırıq, görüb bildiklərindən, duyduqlarından və nəticədən doğan səbəblərindən söhbət açırıq, şübhəsiz ki. Şairin dili ilə desək,
Mən nə hökmüdar, nə Allah olmaq istəyirəm. Sadəcə olaraq hər fikrin, hər ürəyin, hər düşüncənin təzadlar adasına səyyah olmaq istəyirəm. Bilmirəm, bu hikmətə sahib oldu, olmadı. Ümumiyyətlə, bu həqiqət onun gərəkdimi? Ümumiyyətlə, o həyatdan, həyat ondan istədiyini aldı, verə bildimi? Bu alış-veriş necə oldu? Hər halda təhlillərin qənaəti bir başqadır. Amma Sona xanım, ümumilikdə istəyirəm onun həyat və dünya sevgisindən danışaq. Onun dünya ilə bağlılığından danışaq. Dünyaya baxan baxışından danışaq. Nə var idi o baxışda? Nə var idi o pəncərədə? Sizin bu cür yanaşmazda mənim yadıma 1984-cü ilin il düşdü. Dövlət Filarmoniyasında Məmməd Araz'ın yaradıcılıq gecəsi keçirilirdi. Rəhmətlik Aydın Məmmədov aparırdı. Və mən bu sözü ömrüm boyuna qədər yaşayıram, unutmayacağım. Aha, bu sözü. Dedi ki, danışdı, çox böyük bir yaradıcılıq gecəsi keçirildi. 50 yaşının demək yubileyiydi. Dedi ki, Məhəmməd Füzuli var Azərbaycan poeziyasında, Məhəmməd Hadi var, Məhəmməd Araz var. Elə Məhəmməd ilə Araz'ın birləşməsindən məhz Azərbaycan üçün belə şair olardı. 49 yaşıma əlvida dedim, bir kimsə bilmədi özümdən özgü. Bunu xəstəxanada yazıbdır. Aha. Yəni, mən istəyirəm bunu tamaşaçılar da bilsin, siz Bəli. Də biləsiniz. Mən Məmməd Araz yaradıcılığı haqqında danışanda onun xəstəliyi, aldığı o fiziki zərbələr, xəstəlikdən aldığı o fiziki zərbələri nə ilə əlaqələndirirəm? Təsəvvür edin, biz övliyalar haqqında, peyğəmbərlər haqqında oxuyanda deyirik ki, onların uşaqlığı haqqında oxuyanda belə bir Məhəmməd peyğəmbər haqqında da var. Deyir ki, ilahidən belə bir mələk göndərildi, onun ürəyini, beynini ona gələcək informasiyaları qəbul edəcək belə deyim, gücdə olması üçün dəyişdirildi. Yəni, adi ürək, adi fiziki beyin və ürək o informasiyaları almaq iqtidarında olmur. Bax, Məmməd Araz niyə bu dərdə düçar oldu? Çünki Məmməd Arazın içinə göndərilən ilahi eşq, torpağına, millətinə, xalqına, dünyaya baxış, belə deyim, ətraf mühitə o fəlsəfi baxış, bu o dərəcədə belə deyim, dərin bir məqamlarla açılmalı idi ki, onu adi beyin, adi fiziki bizə hamımıza verilən o anatomik ürək bu gücdə deyildi və ona görə Məmməd Araz bax, 49 yaşından da öncə bu dərdə müftəla olur və deyir ki, 49 yaşıma əlvida dedim, bir kimsə bilmədi özümdən öncə. Yaxud da onun belə bir şeiri var, bu ömürdür, öz baharı, öz qışı, gələn yazda, gedən qışa nə günah, xiddəyəcən günahlara batmışı yuya bilməz qar yağışda nə günah. Göylər qala, bulutları axımlı, yer körpəli, yer qocalı, ağıllı, dəli deyib daşlayırsa ağıllı, xəncər qapan ağlı çaşda nə günah. Bəlkə 50 misrası yox əllimin, bu titrəyiş günahı da əlimin, qollarımda dost əli var əllimin, Məmməd Araz 50 yaşda nə günah. Məmməd Araz özünün yaşını sanki unudur. Bəzən bilirsiniz, dahilərin çoxunda oxumuşam, belə bir şey olur. Onlar unudurlar neçə ömürlərinin, belə deyim, maddi sayını unudurlar. Onlar... Bəlkə onlar üçün zaman anlayışı yoxdur. Zaman anlayışı, mən də onu demək istəyirəm. Onlar üçün zaman anlayışı sizin o dediyiniz o nisbilik nəzəriyyəsində artıq çoxdan sərhədləri keçmişdir. Ümumiyyətlə, Məmməd Arazın eşqi də, Məmməd Arazın həyata münasibəti də, onun təhlillər, o təzadları da, təşrirləri də, ədəbiyyata gətirdiyi yeniliklər də təşrarsız olduğu üçün Məmməd Araz o sərhəd, zaman sərhədini çoxdan keçmiş insandır və dünya məfhumu deyidiniz. Məmməd Araz dünyaya, Məmməd Arazın həyata fəlsəfi baxışı da çox qəribə bir demək, yozumda verilir. Bu getgəllər bazarına dəvədi dünya, bu ömürgün naxışına əbədi dünya, əbədiyə qəhqəh çəkdi əbədi dünya. Dünya sənim, dünya mənim, dünya heç kimin. Deyək, təkrar olmasın, təkrar olsun. Hər birimiz bu dünyaya, belə deyim, bir axalı, sanki dünyanı bir axalıya bənzətsək və bizim bütün yeryüzünün insanlarına sanki tapşırılıb o xalıda bir ilməni toxuyun siz.
Və biz bu dünyaya gələndə o xalda öz ilməmizi, öz naxışımızı yaradıb gedirik. Ona görə el arasında da belə bir şey var. Naxışı gözəldir, onun naxışı tutubdur, o məndən nəyə artıqdır. Sadəcə